Salam hörmətli qazanlı əzəlimiz. Bu günmü məsəhsızır qəsəbəsində Hakim Abbasov küçəsində 569 nömrəli marşrut xəttinin üzərində iki mərtəbələrimizi də mən sizə tanış edirəm. Evimizin birinci mərtəbəsi tam et daşla düzəldilmişdir. Burdan marşrut xəttinə maksimal dərəcədə 80-100 metrə məsafədir. Birinci növbədə evimizin yuxarı mərtəbəsini mən sizə tanış edim. Burdan onda xatırladım ki, isə, Burda multi sistem jar sistemidir, solda isə, eee, qalet qapçıdır. Burda sol tərəfdə, yəni də stol ustuluq qoyub burda rahatlıqla burda yay ərzində burda sırad edə bilərsiniz və gördüyünüz elektrik xətləri də bu lamsıqla çəkilib. Piləkənlər manat betondur, mətbəx kanalizasiyasıdır və döşəməsi tamət daşla döşənmədir. Evimizin fasadı tarsovka emüsiyadır. Piləkənlər isə ağlar daşla döşənmədir. Pəncərələr də gördüyünüz kimi hamısı şəbəkə pəncərədir. Birincilə bu evimizin yuxarı mərtəbəsindən tanış edəcəm. Ondan sonra isə birinci mərtəbəsini tanış edəcəm. Burada sağda mətbəxdir. Mətbəx mebeli gördüyünüz kimi hazır vəziyyətdə yığılıb. İrəliən də ayağ altında evimizin qiymətini də mən sizə tanış edəcəm. Burada kombi sistemi gördüyünüz kimi hazır vəziyyətdə. Seksiyalar qoyulub burdan. Birbaşa burdan da göstərəm sizə. Pəncərələr də birbaşa yola baxır. Yəni irəliən ömrüzə, gündərlə də qarşısını kəsən bir maneə olmayacaq. Onu da xatırladım sizə. Girişdə isə Mətbəx kafe döşənilib, amma evin ümumi mətbəxi də var, o da ki, qonaq otağı, yataq otaqları, bunlar hamısı pol taxtası ilə təchiz olunub. Burası evimizin sanuzeridir. Sanuzerdə asma tavan və burada sol tərəfdə unitaz və moykada su şufkasından ki, hazır vəziyyətdə, uşaq boyu da hazır vəziyyətdədir. Yəni bu evdə sadəcə qalıb ki, gedib yaşamaq lazımdır. Yəni hazır demək olar ki, evimizdir. Bura isə bizim qonaq otağıdır. Qonaq otağında gördüyünüz kimi geniş bir, gözəl bir pəncərə var. Pərdələri kimi qoyulub burada. Bura isə kombi sistemidir. Radiatorlar da burada. Yəni təzə radiator adı işləməyib, tülüdür və burada pərdələri də onu da görsədinizsə, burada konsol üçün əlavə elektrik xətti buraxılıb burada. Və qonaq otağında TV və elektrik xətti, ə, internet xətti kimi çəkilib burada. Qapılar da gördüyünüz kimi bahalı qapılar yox, ucuz qapılardır. Və burada 2 dənə yataq otağıdır. Bax, belə bir yataq otağıdır dəşəməsi döydüm pol döşəməsidir, taxta döşəmədir və ondan da savay, yəni burada ə, uzun müddət gözlənir ki, pol tam quru vəziyyətini alandan sonra, yəni döşənilib və laklanıb, dolgusu vurulub, tam hazır vəziyyətdə. Bu pəncərə isə gördüyünüz kimi qarşı açıqdır, birbaşa yola baxır. Burada da tulu və ə, pərdəsi yerindədir. Və solda isə bir otağımız mövcuddur. Bax, belə bir yataq otağıdır. Burda da radiatordu, tülü də, pərdəsi hazır vəziyyətdədir. Pəncərələr hamısı boşaq pəncərələr də onu da xatırladım sizə. Evimizin qiyməti isə 575 manata satışa çıxıb. Real alıcılar sözsüz ki, endirim olacaq. Burada gördüyünüz qaçsı da bahalı qaplardır. Qonaq otağı da yetərincə genişdir. Yəni belə ə, halda iki ailədir yararlıdır. Onu da xatırladım sizə. İndi isə birinci mərtəbəsi ilə mən tanış edim. Bir də buradan həyətanın sahəsini mən tanış edim. Bax belə bir həyətanı satışdır. Birbaşa şəhərə çıxan 569 nömrə marşrut xəttinə 80-100 metr məsafəsi mövcuddur. Burada evdən də göstərdim ki, sə padvanla giriş var burdan. Hələ qapıcı qoyulub burdan padvanla giriş var. Və bu yanındakı sol tərəfdən bax göstərdim ki, səs burdan sol tərəfdən molti sistem, jalusi sistemidir. Bax, burada da həqiqətən tam et daşla döşənilib və işıqlar da yanır. Burada da rahatlıqla yay ərzində burada stol su qoyur, burdan rahatlıqla istira edə bilərsiz. Burada sağ tərəfdə yenə də əlavə olaraq bir yataq otağıdır. Ana yəni, burda həyəti yeri tamamilə döşənmədir. Divarlar taç sovq emüsiyadır və burda həmçinin sol tərəfdə əlavə olaraq bir yataq otağıdır, 10 m2. Yəni istəyə görə burda pəncərə də asəblədir. Divarlardan pəncərə də asəblədir. Yəni qarşısını kəsən bir maneə yoxdur. Birbaşa yola baxır. Onda xatırladım sizə Evimizin qiyməti 57500 manatdır. Satışa çıxıb, real alıcılarla sözsüz ki, endirim olacaq. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərdən birinci növbədə siz tanış ola bilərsiz. İnşallah, ev olmayan insanlar Allah təala belə gözərlə bilər, qismət etsin. Burada da gördüyünüz kimi kombi sistemidir, elektrik sistemidir, qaz sistemidir. Su çanı da əlavə olaraq hidroforla kimi qoyulub ki, hazır gir yaşa. Ətraflı məlumat üçün zəhvə bilərsiniz.